Siyasi şəxslərin Xankəndiyə qeyri-qanuni səfərlərinin sayı artır. Fransa prezidentliyinə namizəd Valeri Pekresdən sonra Qarabağa növbəti çağırılmamış qonaq səfər edib. Bu dəfə qanunsuz səfəri Rusiya Dumasının deputatı Vitali Milonov edib. Üstəlik o, separatçı terrorçu Arayik Arutunyanla görüşdükdən sonra Xankəndidəki ermənilərə məxsus 6 saylı orta məktəbdə keçirilən yeni il şənliyinə də qatılıb. Bu Milonov hətta müharibənin gedişində belə Azərbaycanda dəfələrlə olub və son 2 ay ərzində ikinci səfərində indi də cildin dəyişib Şaxta Baba cildində gəlib. Əslində bu Vahid Rusiya partiyasının nümayəndəsi olduğuna görə deməli bunu Rusiyanın kəşfiyyat orqanları göndərib. Bir növ Azərbaycanı həm təxribata çəkmək istəyirlər, eyni zamanda Azərbaycan mediasının münasibətini öyrənmək istəyirlər. Azərbaycan təkcə xanım Pekrizə görə Fransaya nota verməməlidir. Eyni zamanda Rusiyada belə bir nota təqdim olunmalıdır. Xanım Pekresin qanunsuz səfərindən sonra onun ölkəmiz üçün arzuolunmaz şəxslər siyasına salınması görünür kifayət etməyib. Deməli, Qarabağa gələn çağırılmamış qonaqlara qarşı daha sərt addımlar atılmalıdır. Bu səfərlərin Laçın dəhlizi vasitəsilə baş tutması digər bir məsələni gündəmə gətirir. Sülhməramlılar qanunsuz səfərlərin qarşısını niyə almır? Qıcıqlandırırlar ki, yəni biz sizin burada hələlik Azərbaycan Respublikasının dövlətinin burada nəzarəti yoxdur, digər məsələlər var. Beynəlxalq hüquqa görə həm antiterror əməliyyatları aparıb oradakı qeyri-qanuni silahlı birləşmələri təmizləmək və ən önəmlisi də ölkə prezidentinin NATO-nun baş katibi ilə görüşündə dediyi fikir var idi ki, Laçın dəhlizinə post sərhəd keçid məntəqəsi qoymalı. Mən də hər zaman vurğulayıram, mütləq və mütləq Laçın dəhlizini Azərbaycan dövləti nəzarət etməlidir, Azərbaycan silahlı qüvvələrinin nəzarətində olmalıdır. Oranı biz idarə etməliyik və ora sərhəd keçid məntəqələri qoyulmalıdır ki, həmin bu qeyri-qanuni gediş-gəlişin qarşısı ancaq bu yolla alınıla bilər. Nəzərə alsaq ki, Rusiyanın hakim Vahid Rusiya partiyasının deputatı olan Milonovun Azərbaycan Xarici İşlər Nazirliyinin qara siyahısında olmasına baxmayaraq Qarabağa qanunsuz səfər etməsi bir çox mətləblərdən xəbər verir. İstisna deyil ki, bugün fərdlər Laçın dəhlizi ilə Qarabağa qanunsuz gedə bilirsə, sabah bu siyahı daha da genişlənə bilər. Belə olan halda bu kimi neqativ halların qarşısının alınması üçün Azərbaycanın hüquqi və hərbi öhdəliyi yaranır. Bu da həm beynəlxalq konvensiyalar, həm də üçtərəfli bəyannamələrdə öz əksini tapıb.